2023-cü ilin Heydər Əliyev ili elan edilməsi münasibətilə Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğu ərazisində yerləşən İlham Əliyev adına zirvəyə yürüş təşkil edilib. Yürüşün keçirilməsində əsas məqsəd Ulu Öndər Heydər Əliyev isminin, o cümlədən Keşikçi Dağ Mağaralar Kompleksinin ərazisində yerləşən abdələrin daha geniş təbliği, qədim tariximizin gənc nəslə çatdırılması, abdələr haqqında təəssüratların yaradılmasını təmin etməkdir. Ağsafar rayon Heydər Əliyev mərkəzinin qarşısında ucaldılmış Ulu Öndərin abidəsi önünə gül qoyma mərasimi ilə başlayan yürüşün iştirakçıları Niva markalı avtomobillərlə qoruq ərazisinə yola düşüblər. Ağstafa Poylu Gürcüstan yolunun 38-ci kilometrliyində qoruğa məxsus məlumat lövhəsinin önündə yürüşün birinci mərhələsi tamamlanıb. Sonra yürüşün ikinci mərhələsinə start verilib və sürücülər bu dəfə qoruğa məxsus informasiya mərkəzində dayanıblar. Bələdçilər tərəfindən iştirakçılara kurqanlar haqqında məlumat verilib. Qonaqlar burada 44 günlük Vətən müharibəsində canlarından keçən şəhidlərimizin xatirəsinə salınmış badam bağı ilə tanış olublar. Dilbaz atına minən çaparlar avtomobillərin önündə dayanaraq qonaqları salamlayıblar. Prezident İlham Əliyevin şərəfinə ucaldılmış İlham Əliyev adına zirvəyə çatan qonaqlar milli musiqi sədaları altında qarşılanıblar. Onlar qoruqda yerləşən abidələrdən də bəhs edən çap məhsullarından ibarət sərgiyə baxıblar. Bugün ümumilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi münasibəti ilə Ağstafa rayon Heydər Əliyev mərkəzinin önündən Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğunun ərazisində yerləşən rayonun ən hündür strateji yüksəkliklərindən biri olan Ali Baş Komandan İlham Əliyevin şərəfinə adlandırılmış İlham Əliyev adına zirvəyə yürüş təşkil olundu. Yürüş Niva markalı avtomobillərlə təxminən 25-ə qədər Nivanın iştirakı ilə baş tutdu. Yürüşdə şəhid ailələri, qazilər, rayon ziyalıları, alimlər, Bakı Dövlət Universitetinin Qazax filialının əməkdaşları, digər qoruqların əməkdaşları və rayonda könüllü kimi fəaliyyət göstərən gənclər iştirak etdilər. Keşikçi Dağ təbii sərvət qoruğundayıq. Bugünkü günü bura Niva markalı avtomobillərlə yürüş oldu, bayraqlarımızla birgə şəhid ailələri, qazilərimiz var. Bugünkü günü tariximizin əbədiləşdirilməsi, tariximizin yaşadılması, tariximizin unudulmaması bizim üçün önəmlidir. Bizim üçün tariximiz gələcəyimizdir. Tarixini bilməyən insan gələcəyini bilməz və bugünkü günü bu tarixi dağdayıq biz. Tarixi bizim dədə-baba olan keçmişimiz, ulularımızdan gələn tariximizdəyik və xoş oldu ki, bugünkü gün bura yürüş elədik. Çıxışlardan sonra tədbir bədi hissə ilə davam edib. Sonra ağac əkmə aksiyası keçirilib, Ulu Öndər Heydər Əliyevin 100 illiyi münasibəti ilə 100 ağac əkilib. Kamran Əski Paralı, Rüfət Tağıyev, Səs TV, Ağstafa.